kömrük əslində Azərbaycanın qapılarıdır, qapısıdır. Yəni kömrük vətəndaşa xidmət etmə haqqında düşünmək əvəzində kömrük vətəndaşı soyma, vətəndaşı talama, vətəndaşı məhv etmə, sahibkarı sıradan çıxartma, sahibkarı belə deyək, nə deyək ona, o paya utuzdurma, o dolya deyilər, şərik olur. Yəni bu kömrük sistemi Azərbaycanın biznes sahəsini məhv edib demək olar. O kömrük fəaliyyətinə görə biz bugün istifadə edə biləcəyimiz daha keyfiyyətli məhsullardan məhrum olub, daha ucuz, daha keyfiyyətsiz məhsulların üstündə qalmışıq. Bunu avtomobildən tutun, geyimə qədər, geyimdən tutun, texnikaya qədər, hər şeyə qədər. Amma biz də soruşuruq, qardaş, bu qədər biz ithal edirik, məhsul ithal edirik və bu qədər də kömrük rüsumu tutulur. Hər o pullar, pullar da ortada yoxdur. Yəni, kömrük bugün talançılıqla, soyğunçuluqla məşğuldur və kömrük bizim iqtisadiyyatımızın belini qıran orqana çevrilir. Və biz bunu tələb edirik ki, qardaş, ya bunu qaydasına salın, ya da bunu ləğv edin. Bu nədir kömrük? Bir baxın, siz indi özünüz də tanışlarınız, ətrafınız genişdir. Bir sahibkar tanıyırsınız mı ki, kömrüklə problem yaşamasın? Yəni, belə olmaz axı. Heç olmasa, pandemiyadan sonra onsuz da insanlarımız çöküb. Bu 5-10 sahibkar bir tərəfə xüsusdadır. 5-10 adam işlədirlər. Qoyun bir biznesə və qalsın, biznes tərəfə salsın. Gömrük çöküb canına hükümətdir. Və bu olmalıdır. Gömrük elə bir dövlət içində dövlətdir. Bu ləhv olmalıdır. Birləşdirilməlidir. Həmin vergilərə, iqtisadiyyat, başqa dövlətlər necə deyilər? Və bu maksimum elektronlaşdırılmalıdır. Yəni, yoxsa oturub bir orada ağına gələn qiymət, baxın məhsula, bu yaxşı maldır, bazarda da bu 10 manatdır, sən bunun rüsumunu 10 manatdan ver. Yəni, şəxsi fikirlərə bıraxılmamalı, Səfər Mehdiyevin fəaliyyəti araşdırılmalıdır, Səfər Mehdiyevdən qabaq ki, Aydın Səfər Əmrəmcə, Aydın Əliyev, onun da fəaliyyəti araşdırılmalıdır və bu uğurlanan milyonlar büdcəyə qaytarılmalıdır. Yoxsa bizim gömrüklə nə alışımız, nə verişimiz, şirkətimiz yoxdur, mal aparmırıq, mal gətirmirik ki, deyək, ay, şəxsi qərəzliyimiz var bizim bunlarla. Və görün, hansı həddə qədər bunlar, gömrük komitəsi özünü ölkənin sahibi hesab edir ki, hüquq mühafizə orqanlar olduğu təqdirdə siyasi partiyalarla siyasi polemikaya keçirlər. Siyasi partiyaya yol göstərlər, ağır verirlər, təhdid edirlər, qədər ki, gömrük rüsumu tutur. Oğurladıqları gət qaytar. Yəni, bununla bağlı mən düşünürəm ki, tədbir görülməlidir. İstər hüquq mühafizə orqanları, Respublika Prokurorluğu, Dövlət Təhlükəsizlik Xidməti bu sahədən maraqlanmalıdır və nəhayət ki, Azərbaycanın canını qurtarmalıdır bu bəladır.